Bugün bu tarihe toxunarken sadece olarak öz mövqeyimi, öz fikirlerimi sizinle ve Azerbaycan halkı ile bölüşmek istedim. Sabah diğer tarihi gün qeyd olunacak Xudafərin qəsəbəsinin azad olunması ve 18 oktyabrda Xudafərin körpüsünə Azerbaycan silahlı qüvvələri çıxdı ve Xudafərin körpüsü üzerinde Azerbaycan bayrağını kaldırdı. Xudafərin körpüsü Azerbaycan xalqının milli sərvətidir. Azerbaycan xalqının istidadının sübutudur. Ve biz haklı olarak Azerbaycan xalqına məxsus olan bu möhtəşəm memarlıq əsəriyle fəxr edirik.